Şansı yaver gedənlər taliyinə şükür edər. Bəxti gətirməyənlər isə qismətə yazar yaşadıqlarını. Amma heç zaman ümidi tükənməz, gümanı kəsilməz, inanar. İnanar ki, bir gün o da yaxşı olar, sağlam olar, sevincdən gözləri dolar. İnanar ki, o da bir yoldan keçər. O yol ki, mayası mərhəmətdən, nəciblikdən və gözəl əməllərdən yoğrulub. Xəstəliklə mübarizə aparan Günayın tükənməyən ümid və arzuları. Hərəkət edə bilməyən Aliyənin bizim dəstəyimizə ehtiyacı var. 2 yaşlı bəsti hər birimizdən yardım gözləyir. Babası ilə həm söhbət olub, onun səhhəti ilə maraqlandıq. İradəli və Güclü xanımın həyat hekayəsi. 2 övladını müalicə etmək istəyən ana öz dərdini bizə danışdı. Tərtər rayonunun Kəbirli kəndində yaşayan Qədirovlar ailəsi böyük bir dərdə çarə, dərman axtarır. Bu narahatlıq valideynlərin ikinci övladı 30 yaşlı Günayın səhhəti ilə bağlıdır. Şəkərli diabetdən əziyyət çəkən qız bu xəstəliyin onun həyatında necə ağrılı və acımasız izlər buraxdığından danışır. İmkansızlıqdan həkimə gedə bilmirəm. Gözüm zəif görür. Ayağım yaradı, yarıblar. Büyürəm, işləmir. Yeriyə bilmirəm. Şəkərli diabet endokrin xəstəliyidir. Mütləq və ya nisbi insulin çatışmazlığı nəticəsində qanda şəkər səviyyəsinin xroniki artımı ilə müşahidə olunur. Xəstəlik maddələ mübadiləsinin bütün növlərinin, damarların, sinir sistemlərinin, eləcə də digər orqan və sistemlərinin pozulmasına səbəb olur. Diabet ürək tutmaya, insulta, körluğa, böyrəklərin sıradan çıxmasına və hətta ayaqların amputasiyasına gətirib çıxara bilər. Şəkərli diabetin simptomları bunlardır. Yüksək susuzluq və sidik ifrazının artması, sürətli çəki itkisi, dərinin qaşınması və kobudlaşması, yaraların gec sağalması, göbələk infeksiyaları, görmə qabiliyyətinin aşağı enməsi, əl və ayaqlarda keyləşmə, yandırma, şişlər və ağrılar. Dünya əhalisinin təxminən 10% bu xəstəlikdən əziyyət çəkir. Lakin patologiyanın gizli formalarını nəzərə alsaq, bu rəqəm 3-4 dəfə yüksək ola bilər. Bu xəstəlik Günayı 5 yaşında olarkən yaxalayıb və elə bu andan sonra onun səhhətində ciddi problemlər yaranıb. Gecə həddindən artıq su içirdi. Qara basmaları var idi. Heç kimin ağlına gələr, unamazdı ki, 5 yaşında uşaq şəkərə tutular. Bir gün bacım gəlmişdi bizə, gecə bizdə qalanda heylə qışqırdı, səs köy həddindən artıq su içirdi. Gedib bir münafaraq həkim apardıq, şəkərini yoxlatdıq, yüksək dərəcədə şəkər, diabetli şəkər. Elə həmin gündən də indiyənə insulin vurulur. Gündə 3 dəfə insulin vurulur. Belə vəziyyəti görən valideynlər uşağı həkimlərə aparırlar. Müayinə zamanı əldə olunan nəticə ailə üçün çox üzücü olur. Həkimlər belə qənaətə gəlirlər ki, Günaya uzun müddətli müalicə lazımdır. Amma bu müalicələri aparmağa valideynlərin maddi gücü çatmır və onlar qohumların və yardımsevər insanların dəstəyi ilə müəyyən pul toplayırlar. Çox keçmədən Günay müalicələrə başlayır. İmkanımız çatan qədər də
həkimi da aparırıq da, get-gedə də orqanizmlər zəifləyir. Şəkər elə bir xəstəlikdir ki, orqanizmləri zəiflədir. Hal-hazırda da ayağı bu vəziyyətdədir. Mingəçevirdə yardırdıq, bir 15 gündə qaldı orada. İndi gətirmiş evə, yarası qutarmaq üzrədir, amma o şiş çəkilmir, deyil, böyrəyində kreatin çoxdur. Böyrəyində maliz olmalıdır, onu da. İmkansızlıqdan apara bilmirəm. Mingəçevirdə yatanda Normaya yendirmişdilər onlar. Həkimlər nəzarətində idi deyən orada Normadaydı. İş yerində müdirimiz var, Emin müəllim. Onların sayəsində kömək eləyiblər, həmişə həkim aparıblar. İmkanımız çatanda aparmışıq, çatmayanda onlar kömək eləyiblər, aparıblar. İndi də valla lap çətin vəziyyətə gəlib çıxıbdı. Heç yeriyə bilmir, amma mən imkansızlıqdan elə qoyub yenə də naləş işə gedirəm, təkə qalır. O günləri də özü yıxılıbdır ağacının üstünə, nə avırdadır, sabaha qədər yata bilmir, bütün ağrılar bir-birinə qarışıbdır. Valla imkanım çatıb apara bilmirəm. Mingəçevirə gedən ayağı yarlana kimi hərlənirdi. Laf qabqaşıq da yuyurdu, evin işləri, müəyyən işlərin görürdü. Oradan gələndən yeriyə bilmir. Siftə biraz həkim dedi ki, özümü gözdə. İndi də deyir, əğim yerə çatmır çətinliklə, əğim ücün qoy, çox çətinliklə yeriyir. Dünən yıxıldı burada, biz olmamışıq, çıldı olanda yıxılar üstünə hasası qırılıbdı. İndiyənə qədər özü hərlənirdi, nə araba ehtiyacıydı, nə o qoltuq altı çəlikdə. Xəstəlik səbəbindən hərəkət edə bilməyən qızın görmə qabiliyyətində və böyrəklərində də böyük problemləri var. Həkimlə əlaqə saxlayırıq, deyir ki, mütləq böyrək həkimini aparıb malicə götürməlidir. Gözü də tutulur, gözü də yaxşı görmür. Gecə 2-3 arası komaya düşür. Ölür, bax, bir meyit kimi qalır əlində. Gedirik, oradan buradan, o maşofirə yalı var, sestra tapırıq, gətirik. Damarına kilkoza vurandan sonra hanından hana ayılır. Bir dəfə də günüz komaya düşmür, ancaq gecə 2-3 arasında. Artıq bir dəfə övlad itkisinin acısını yaşayan valideynlər günayı tez bir zamanda müalicə etmək istəyirlər. Gecə saat 3-ün yarısıydı. Durusa ki, sahiyə işə gedirdik. Çöldə yatırdı kravatda, köynəyin geyinəndə dedi, ata mən nəsə dişlədi. Onunla qabaq gedib, yunub, gəlib, çörək zad yemişik. Tez gəldim, köynəyə aşağı çəkdim, heç nə yox. Dedim, mən yaxşı, gəl uzan kravata, işə getmə də qal. Dedim, yox, gələ bilmirəm, qıçam tutuldu. Girdim qoltuğuna, yəni 8 metr kravatla bizim aramız var. Getdim, uzatdım kravatı. Uzadan kimi, kəlmi şəhadətim çövdü, atana sağ ol, mən getdim. O gecə getdi. İmpak vurub, rəhim patlatmışdı. Köməyimiz budur ki, balam gözümün qabağında məhv olur. Mənim imkansızlıqdan onu heç ərə apara bilmirəm. Ümid Allaha qalıb, sizi kimi yaxşı insanlara qalıb. Günayın müalicəsində yardım etmək istəyənlər üçün ekranda əlaqə nömrəsi qeyd olunub. Hər birimiz öz dəstəyimizi göstərsək, onun müalicəsi yenidən davam edəcək. Thank you.
hərəkət edə bilməyən ailənin bizim dəstəyimizə ehtiyacı var. 2 yaşlı bəsti hər birimizdən yardım gözləyir. Babası ilə həm söhbət olub, onun səhhəti ilə maraqlandıq. İradəli və Güclü xanımın həyat hekayəsi. 2 övladını müalicə etmək istəyən ana öz dərdini bizə danışdı. Yaşlı Aliyə Tərtər rayonunun Qaradağlı kəndində dünyaya göz açıb. Həyatının müəyyən illərini sağlam və xoşbəxt keçirən qız yalnız 3-cü sinifə qədər oxumağı bacarıb. Onu təhsildən və yaşadığı sağlam həyatdan uzaqlaşdıran qəfildən yaranan xəstəlik oldu. Uşaq pləkənləri çıxa bilmədi, 5 yaş yarım olanda yıxıldı. Amma 3-cü sinifə qədər məktəbə özü gedirdi, yaxşı yazır, şeirlər bilirdi, hərfləri tanıyır, üzündən oxuyurdu. 3-cü sinifdən sonra başladı üst-üstə yazmağa, kəkələməyə, nə bilim, hər yer aparmışıq. Bərdən, Gəncənin diagnostikasını da apardıq orada. Türk həkimlərinə də göstərmişik, Məltam Uzun gəlmişdi həmən həkimə, sonra Bakıda apardıq. MRT elətdirmişik. İntası MRT eləndə bu uşaq elə bil narkoz çox vurulmuşdu. Elə bil ayılmaq qorxulu dedilər ki, səhhəti pisləşdi. Məndən soruşdular ki, bu yıxılıbdı, amma mən özümü itirdim, dedim ki, yox, yıxılmayıbdı. Uşağa görə özümü itirmişim. Uşağın dalınca qaçdım, amma onda həmin vaxtda diaqnozu yazdılar ki, serebral korteksin. Minimal atrofiya. Həkimlər uşağa serebral atrofiyası diaqnozu qoyurlar. Və valideynlərin çətin günləri bundan sonra başlayır. Aliyə tez-tez əsəbləşir, sözə qulaq asmır, əldə etdiyi bacarıqları tədricən itirir və əqli inkişafında geriləmə müşahidə olunur. İstikanı verim, çay içir, elə əlində də boşluyur istikanı. Ağlı gətirim ki, son üstə qoy, amma əvvəllər belə döyüldü. Yerdə otursa, mən çıxıb getsəm, neçə günlərlə elə yerdə oturuqlu qalasıdır, öz dura bilmir. Nə çay istəyə bilmir, nə ajanda deyə bilmir, nə sus olduğunu deyə bilmir. Elə, elə bil ki, mən olmasam elə bu uşaq 2-3 gün ancaq yaşayar da, elə o cürə uşaqdır. Özünü dar eləyə bilmir, nə elə bil, fiziki ehtiyaclarını özü deyə bilmir. Amma əvvəllər belə deyildi, qaçırdı, yer, elə bil, pləkəndən düşürdü, həmişə gücüm çatırdı, indi daha böyüyübdü, elə pləkəndən düşürdə bilmirəm, gəzməyə çıxartmağa. Nə bilim, çöldə hər uşaqlar oynanda aparım, baxsın, istəyən bu dolları qoşsun, qoşula bilmir, həmən ki, kimi də yeriyə bilmir. Biraz yerir, oturur yerdə, harada gəlsə oturacaq, torpağın üstə yerdə, suda, harada olsa. Pləkən, həmişə gücüm çatır da, gücüm çatmır, pləkənlər çıxırdı düşərtməyə, elə bil ki,
əziyyət çəkir, özü də əziyyət çəkir. İstəyir ki, düşsün, gəlsin. Məcbur bir tər düşürdürəm, amma çıxardan da bir nəfər lazım ki, maha kömək eləyə. Əlindən dartam, ədə daldan itəliyyət eləm, onu çıxardım. Serebral atrofiyası beyin hüceyrələrinin tədricən ölməsinə, neyron və sinir hüceyrələrinin birləşmələrinin məhv edilməsinə gətirib çıxaran xəstəlikdir. Bu vəziyyətdə pozğunluqlar kortekstdə və insan beyninin subkorteksində baş verə bilər. Xəstəliyin səbəbləri çoxdur, lakin hər halda son dərəcə ciddi və təhlükəlidir. Sağlam uşaq idi. O anadan o tampovdan anadan olubdu. Həkimlər də kağızında sağlam yazmışdılar. Yıxılandan sonra indi bilmirəm başı daşa dəydim suda. Mən yanında olmamışam yıxılanda. Ondan sonra yaxşı yıxılan vaxtı kəkələdi, həm də gözünün qarası ikisi də gəlib ki, burnun yanında dirəndi. Elə bil ki, gözləri dirənmişdi. Sonra da qızdırması oldu. Ondan sonra başladı kəkələməyə. Keçəlməyinə görə müalicələr apardım. İndiyə qədər ovuşlarla dərmanlar içirdi, çox dərmanlar içirdi. Özünü idarə etmə qabiliyyətini və nitqini itirən uşaq təkcə fiziki yox, həm də mənəvi əziyyət çəkir. Bu səbəbdən tez-tez sakitləşdirici dərmanlar atır. Amma bəzən elə olur ki, gecələr özünü aqresiv apararaq hər şeyi dağıdır və saatlarla oyaq qalır. Çox yerlər aparmışam, amma ki, nə bilim, elə... Dərman dayanan kimi həmən-həmən, indi də elə bil, agresivləşir, vurur, döyür, elə bil, əlinə keçəni qırır, iqruş qazat versəm, qırıb tökür. Amma əvvəllər heylə döyüldü, elə bil, yaxşı şəhər, məsələn, xəstələnirdim, gördüm ki, maha çay töküb gətirmək istəyir balaca vaxtda, elə şeylər ağlı kəsirdi. Amma indi yanında kim olsa vurur, elə bil ki, durduğu yerdə başlayır döyməyini, ancaq elə bil fenbut verirəm, elə bil bəzi dərmanlar, sakitləşdirici dərmanlarla, elə olur susqalarla yatmır. Bu yatmayanda elə bil mən də bununla bərabər oyaq. Heç elə oturur yerin içində, bütün gün içəri çölə, içəri çölə yatmır, elə olur 3 gün yatmır. Birdən iştah olmayanda vitamin verirəm, həmişə maqni B6 verirəm, B qrupu vitaminləri. Elə onu yeyəndə biraz agresiv, onunla verəndə elə bil hər ayın sonuna yaxın agresivləşir. O dərmanlar verirəm, bir də fenobut verirəm, sakitləşdirici. İndi də apardıq Gəncədə beynəlxalq diaqnostika ya, həkim dedi ki, bunun MRT analizi vermək, MRT-dən keçirtmək lazımdır, EEG elətdirmək lazımdır, bir də yaşına görə hormonal analizlər verməlidir. Yəni, sonra da elə imkan olmadı, o biraz bahalı prosedurlardır, apara bilmədik. Heylə qaldı, yoldaşım da özümün fikrinə şəkərə düşübdü, özü 3-8 ay hərbi xidmətdə olubdu. Onurğa sütundan o da, elə bil, onurğa sütunda zədələr əmələ gəldiyinə görə heç bir yerdə elə işləyə bilmir, çətin işlərə girişə bilmir, bu uşağın da fikrindən şəkərə düşdü. Nəzakət xanımın əsas istəyi qızına yaxşı həkimin tapılması və onun müalicə olunmasıdır. Övladının sağlayacağına ümidləri isə çox böyükdür. Çox istəyərdim ki, bunu elə bil, heç olmasa bir xarici ölkədə MRT-sini göndərəmi, ya özü gedəmi, dəqiq diaqnoz qoyula, mən də arxeyin olam ki, uşağımın dərdi nədir, elə bil, mən arxeyin döyüləm, özümü günahkar hiss eləyirəm ki, mən lazım işləri görə bilmirəm bu uşaqdan ötəri. Bəlkə də sağlamaq ümidi var, çünki bu sağlam uşaq olubdu, anadan sağlam doğulubdu. 2017-də MRT-si var idi, bu yaxınlarda göndərdim, rast yeri qohumumuz gedirdi ona, Tambova. O həkimə göstərmişdi, həkim demiş ki, ola bilsin ki, bu sağala bilər, bu uşaq elə bilər, ola bilsin, bu nevroz ola. Elə bir xəstəliyim onu başa düşürməyibdir, səhv malicələri gedə, nevroza çöndərə bilər, ola bilsin ki, onun əyağını tuta bilər. Bir də içdiyi dərmanlara görə, yaşına görə hormonal pozğunluqlar əmələ gəlibdir. Elə bir deyir, o analizlər verilər, bəlkə onlar da bunu incidir. İndi, ola bilsin ki, haradasa bir həkim eşidər bunu, ya bilər ki, bunun dərdini bilə bilən kimsə ola bilər, yasa xarici gedən olsa, heç olmasa MRT kağızlarını aparıb göstərən ola. Mənim özümün heyli imkanım yoxdur aparıb göstərməyə. Özü də elə bir qalaq Bakıya həkim aparırdıq, indi minə bilmir maşına. Bir az gedir, qırıqlayır ki, mən düşürdüm yerə. Qapalı yerdə qala bilmir, elə bir ki, fobiya yaranıb qapalı yerə. Ona görə də bax belə, bir il olar apara bilmir həkimə. İnanırıq ki, həyat gözəldir veriliş sayəsində ailəyə yardım olunacaq və valideynlər
Tez bir zamanda onun müalicəsinə başlayacaqlar. İki yaşlı bəsti hər birimizdən yardım gözləyir. Babası ilə həm söhbət olub, onun səhhəti ilə maraqlandıq. İradəli və güclü xanımın həyat hekayəsi. İki övladını müalicə etmək istəyən ana öz dərdini bizə danışdı. Növbəti səfərimiz Bərdə rayonunun Alpod kəndinə idi. Bu ərazidə yaşayan Ədalət Rəhimov gəlişimizə çox sevindi. Görüşümüzü çoxdan gözləyən baba Hacı Nuranla söhbət zamanı 2 yaşlı nəvəsi bəsti haqqında danışdı. Hansı ki, pleksit və mikrosefaliya xəstəliyindən əziyyət çəkir. Uşaq nəvəsi olandan bir ay deyək ki, balıcı olmadı. Bir il 7-8 aydır balıcı edək. Qolunda problem var, sol qol işləmədi. Elə bir qaldırırdı, düşürdü yerə. Dijital yavaş yavaş dağıcı biraz düzəlibdi. Bir də beynində, elə bir ki, nəsər deyək, o yaşına görə, yaşına görə. Baş elə bir deyil, balacadır. Baş olmalıdır, məsələn, 1.45-46, belə daha elə bir ki, deyək, həkim deyək, darmalı. Bundan sonra 1.41.5-dir. Babanın sözlərinə əsasən, nəvəsinin sol qolu işləmir və səhhəti ilə bağlı hazırda həkim nəzarətindədir. Qol bilsən, qalxır belə, əyri durur da biraz. Gözlədə də bir də görsən şey olanda, uşaq seyirəm, o deyil, hamısı beynlər əlaqədərdir. Gözlədə bir də görsən, çəpliyə belə gəlir. Belə baxanda görsən, bax, belə baxar, deyil, ikisi bir tərəfə gəlir. Deyil, o problem isə, deyil, o düzələr şeydir. Həssas dedim, başda beyindir. Orada da zarafat olmazlar. Ona görə də başına bir dəqiqə ona qarşı maziyələr gedir. Deyil, apardım demirəm başıya. Anası da, bir də ki, elə bir şey, qızı da, öz anası da elə bir şey, dərəsi ilə. Orada da Bakıdadır, arvadın qohumları var idi. Cüdə parmalıca gətirirlər də elə bir şey, həm də ki, masaj olunmalı, deyil qol, masaj olunmalı. Qız uşağı da, oğlan uşağı olsa, baxmadan biraz elə şey var. Qız uşağı yan deyil, kusursuz olsun da. Biz elə diyor ki, daim olaq, nələr, baba. Biz də, abaqsa ki, elə işte. Anı ki, bir dənə olur ki, elə bir şey, sağılmağa. Sağalmaq verək, məsələn, şey. Ekranda qeyd olunan əlaqə nömrələri vasitəsilə bəstiyə öz yardımınızı edə bilərsiniz. İradəli və güclü xanımın həyat hekayəsi. İki övladını müalicə etmək istəyən ana
öz dərdini bizə danışdı. ...30 ilə yaxın pedagoji fəaliyyəti olan Südabə İsmayılova onurğa xəstəliyi ilə mübarizə aparır. Xəstəliyin ilkin mərhələsində aparılan müalicələr doğru istiqamətdə getmədiyi üçün ayaqlarında böyük problemlər yaranıb. 30 ilə yaxın müəllimə işləmişəm. İsmail Məmmədov adına 2 salı məktəbdə Azərbaycan dil ədəbiyyat müəlliməsi işləmişəm. Yəni, üstə gəl onunla bərabər məktəb direktor işləmişəm, direktor mavini işləmişəm. Yəni, ümumiyyətlə, dövlətimizin bütün işlərində, seçkilərində həmişə fəal olmuşam. Birdən qəfildən ağrılarım başladı, ən çox bel nahiyəmdə. Bundan sonra həkimə getdim, müraciət elədim. Çoxlu diaqnozlarım oldu, əslində düzgün olmadı müalicəmin əvvəli. Bir neçə, yəni özəl xəstəxanalarda yox, dövlət xəstəxanasında müalicə götürdüm. Yataqda qaldım, haradasa 2012-ci ildən bugünə qədər yataqda qaldım. Arabada oturdum. İndi yeni ayaqlarım yerimir, bu qaydada elə hərəkət eləyə bilmirəm, təngə nəfəs oluram, yaxşı eşitmirəm. Belə ağrılarım çox olur, soyuq olanda daha çox olur. Ancaq axıncı dəfə Respublika xəstəxanasında müalicə götürəndə oradakı mənim doktorum bir yaxşı doktoruydu. Dedi ki, bir bərpa da lazımdır. Yəni, bütün müalicələrlə bərabər siz bərpa mərkəzinə də müraciət eləsəniz, daha yaxşı olar. Biraz sizə köməkliyi olar. Elə o vaxtdan bu vaxta da hələ təzyiq dərmanı, o bir dərmanlar qəbul eləyirəm. Yəni, da bu onurğa xəstəliyi ilə əlaqəli bir iş, daha doğrusu, eləmirəm. Yəni, müalicə götürməmişəm hələ. Bir il olar, təxminən keçən il bu vaxtı gəlmişəm xəstəxanadan. Bir ildə hələ yenə də dava dərman qəbul eləməmişəm. Südabə xanım öz iradəsi və gücü sayəsində səhhətində yaranan bütün çətinliklərə sinə gəlib. İstəyərəm ki, biraz yeriyim. Çox onun çox belə nətər deyim, xifətini eləyirəm ki, yersəm heç nə istəmirəm. Bu boyda evimiz dağılıb, sökülüb, yəni o mənim gözümdə heç nə deyil. Onu eləmək asandır. Ancaq yerisəm, rahat olaram. Ağrılarım o qədər çox idi ki, hətta mənə həkimlərin də tən yarısı, bəlkə də 90% mənə demişdilər ki, aparın evə bir 10-15 gün qulluq eləyin. Çox güclü iradəm var. İradəmin hesabına mən ayaqda dura bildim, yəni dura bilməzdim. Arzu edirik ki, verilişimizin sayəsində Südabə xanıma yardım olunsun və ömrünün qalan hissəsini sağlam və xoşbəxt keçirsin. İki övladını müalicə etmək istəyən ana öz dərdini bizə danışdı. Tərtər rayonunun Qarağac kənd sakini Təranə Məmmədova iki övlad anasıdır. 16 yaşlı Əli və 6 yaşlı Səlim. Qardaşlar dünyaya göz açanda onlara serebral iflic diaqnozu qoyulub. Uşaq serebral iflici baş beynin müxtəlif səbəblərdən zədələnməsi nəticəsində əmələ gələn, adətən erkən uşaqlıq dövründə aşkarlanan və hərəki pozğunluqlarla ifliclər, əzilə zəifliyi, koordinasiya pozğunluqları, qeyri-iradi hərəkətlərlə xarakterizə olunan bir haldır. Beynin zədələnmə dərəcəsindən asılı olaraq meydana çıxan simptomların ifadə dərəcəsində müxtəlif olur. Yüngül, zəif nəzərə çarpan və çox ağır, tam əlilliyə gətirib çıxaran zədələnmələrə qədər. Bu uşaqlarda epileptik tutmalar, psixi inkişaf ləngiməsi, qavrama və öyrənmə çətinlikləri, görmə, eşitmə, nitq və intellekt pozğunluqları da müşahidə oluna bilər. Təranə xanım yaxşı anlayırdı ki, uşaqları böyüdüb boya başa çatdırmaq çox çətin olacaq. Amma başqa əlac yox idi. Övlad sevgisi və böyük mənəvi güc sayəsində o bunu bacarır və uşaqların sağalması üçün əlindən gələni edir. Uşaqlarımızla olduğu günlərin elə bax, belə deyir. Həkimlər deyir ki, ana bətnində olub, böyüyüm.
Balacam da deyir, doğuş zamanı olur. Bax, belə bağlanırlar bir-birə, qardaşlar. Oynayırlar. Ürəyim ağrıyır uşaqlarına baxır. Çox. Durumum belədir. Belə, qabaqda böyük uşaq tutub hardansa dururdu, indi ağırlaşır, tutub dura bilmir. Balaca da tutub durur, əsir. Dayanmadan dura bilmir, yox. Ancaq masaj, idman deyirlər, onu gedə bilmirəm. Gəzə və otura bilməyən uşaqların nitqi də pozulub. Bu isə həm onlara, həm də valideynlərə böyük mənəvi sarsıntı yaşadı. Nə qədər gücümüz çatdığı qədər aparmış uşaqları, maddi vəziyyətdən gücüm çatmır, indi heç ara gedə bilmirəm. Elə uşaqlar da, bax, buralarda elə özüm də qalmışam. Çox əzab çəkirəm uşaqlarımla bağlı. Həkimə gedirdik, müalicə alındı, heç nə görmürdüm müalicə ərəfəsində. Ümidim Allaha, sonra da yerdə həkimləri tutub gedirdim. Bir anayam da Allaha pənah deyib gedirdim. Heç nə, amma axırı da bax belə. Nə də o başqa yerə üz tutub gedə bilmirəm maddi vəziyyətdə. Şana nə deyim, ay dedi, valla deyib, göz qalmadan, ağayın baxdan. Bir ikisə yüzə sərli oturuqlar. Dili yox sözünü deyəm. Ayrı gidiş gəlişi yox sözünü deyəm, şana oyanı deyəm, ümidə tutaqdan. Bir de tutaktılar. Ben dözemirəm bu, böyle hiç dözemirəm. Böyle elə biləm ki, deyirəm əli, nə olsam olsun, sən heç nə olmasın. Dözemirəm ona. Onun dərdinə dözemirəm. Yani bugün sizi eşitdik, çox sevindik ki, bəlkə uşaqlarımın qapısı sizi sağdan ümid açılar. Yoldaşım fəhlə adamdır, özüm də uşaqlara baxıram. Heç yanda gücüm çatmır ki, uşaqları qaldıraq ayağa. Sizdən çox xahiş edirəm ki, mənim uşaqlarıma nə cür lazımdır baxasınız. Uşaqlarım da acınağı budur. Qaynənəmin himayəndəsində yaşayıram. Heç elə gücüm olsa gedərdim, gücüm yoxdur. Ailə üzvlərinin əsas istəyi uşaqların müalicəsini reallaşdırmaqdır. Gəlin, hər birimiz bu yolda onlara dəstək olaq və öz yardımımızı əsirgəməyək. Yasamal rayonu Əsəd Əhmədov küçəsində yaşayan və bizimlə görüşü gözləyən digər sakin isə Şəfayət Əliyevdir. Hacı Nuranla görüşən evin başçısı bildirdi ki, qızı Gülər seribral iflicdən əziyyət çəkir. Kazan şəhərində dünyaya gəldi. Elə dünyaya gələndə belə oldu. Sonradan başladı buna əməliyyatlar oldu orada. Əvvəllər çox ağır idi. Sonra əməliyyatlar olandan sonra yavaş-yavaş. Sonra elə oldu ki, gəldi vətənə. Vətəndə də bir neçə dəfə müalicə elətdirdi. Həkimlər də deyir ki, yəni yol var. Amma prosta biraz maddi cəhətdən çox zəif olduğuna görə güc çatmadı. Elə biz də həməşə istəyirdim ki, Hacı Nuran müəllimi biz də axtarırdı ki, həqiqətən də belə bir gözlənilmədən bir şey oldu ki, rastlaşdı. Allah sizdən də razı olsun ki, gəldiniz. Necə keçirsən xəstəliyini? Nəyin ağrıyır? Necə olursan? Qışlarım ağrıyır, yürüyə bilmirəm. Çəli ilə gedirəm. Mən də istəyirəm, yaşlılarım kimi yerimək istəyirəm. Xahiş edirəm, mənə də kömək edəsin. Mən də yerimək istəyirəm. 16 yaşlı Gülər uşaqlıqdan müalicələr aldığı üçün səhhətində az da olsa irəliləyiş olub. Bir neçə dəfə əməliyyat keçirən qız hazırda çəli ilə hərəkət edir. Bu Kazan şəhərində bunu elətdirdi əməliyyat. Bu ombalar məsələn bunda yerində döydü. Ombaları qoydular yerinə. Ayaqlar bunda iki qat idi. Ayaqları da əməliyyat elədilər, düzəltdilər. Qaldı ki, bunun üzü bu bir neçə illər keçdi. Dedi, bədən dincəlməlidir. Sonra da biz Azərbaycana gəldik. Burada da həkimlərə getdik. Burada bir dəfə fizioterapiya aparmışıq. O müalicə elədi, biraz kömək oldu. Üzü başladı. Hətta 3 addım özü atdı çəlisiz. Atasının sözlərinə görə, əgər qızı bir müddət fizioterapiya proqramı alarsa, o çəliklərdən də azad ola bilər. Həqiqətən bunda şans var, uşaqda var.
irəliləyiş var. Prosto bunu yaxşıca malicə, bir neçə ay malicə gedilməlidir ki, bunu yavaş-yavaş etabla. Demir ki, deyir, durub qaçacaq. Yox, etabla bu uşaqda alınır hər şey. Tamaşaçılardan Allah hər kəsdən razı olsun, sağ olsunlar. Bu vaxtaca mənə başqa şəhərdə də, burada da köməkli eləyiblər, əlimi tutublar. Bütün millətimdən də istəyim budur ki, sizin verişin adıyla. İmkansızlıqdır. Yəni, mənə kömək eləsinlər ki, mənim də övladım dursun ayağa. Özüm tikintidə işləyirəm. Bunu da maddi durum elə də yaxşı yox. Yəni, tək bir dənə mən baxıram, bir də bu uşaq dövlətimiz pensiya verir, vəssalam. Kirayə qalıram burada. Üç uşağım var. Tək mən işləyirəm. Həqiqətdə də belədir. Yəni, gücüm çatmadı. Gücüm çatsaydı, bu vaxtadan həqiqətən də gücüm çatdı elədim. Sağ olsun, dostlar var idi. Yenə də deyirəm ki, əllərindən gələni elədilər. Allah onlardan da razı olsun. Burada qardaşlardan da yenə də deyirəm, imkan daxilində Allah rizasına, Allah xatirinə, sizin verişə adıyla mənim bu evladıma köməkli eləsinlər. Əgər siz də Gülərin müalicəsinə dəstək olmaq istəyirsinizsə, ekranda göstərilən əlaqə nömrəsi vasitəsilə öz yardımınızı edə bilərsiniz. Hacı Nuran Şəmkir Xeyriyyəçilər Birliyinin üzvlərlə bərabər rayonda yaşayan bəzi sakinlərin qonağı oldular. Onlar ərzaq payı gətirərək ailələrin qayğı və problemləri ilə maraqlandılar. İlk ünvan Səttarxan küçəsində şəraitsiz evdə yaşayan Ələsgərovlar ailəsinin evi idi. Salam əleyküm. Salam əleyküm, hoş gəlmiş. Şəhli xanımın sözlərinə əsasən, oğlu 16 yaşlı Mürvət uzun illərdir xəstəlikdən əziyyət çəkirdi. İmkansız olduqları üçün onun müalicəsini apara bilmirdilər. Bu səbəbdən Şəmkir Xeyriyyəçilər Birliyi əlacsız ailəyə dəstək oldu və çoxdan gözlənilən əməliyyat nəhayət baş tutdu. Başında qarmanit var idi, ona görə Bakı apardıq. Bakıda da mayın olundu, əməliyyat oldu. Sağ olsun, burada Anar müəllim Xeyriyyə Cəmiyyətin müdürü bizə köməklik elədi. Allah köməyində durmuş, Allah hamınıza kömək olsun. Onların sayəsində mənim balam ayağa qaldı. Sağ salamat gəldi, evimə çıxdı. Məktəbə gedirdin? 9-cu ilə. Yaxşı oxuyur? Belə. Nə deyirlər həkimlə? Deyir, başında çirk var imiş, ona qarşı olunur əməliyyat. Hazırda Mürvətin səhhəti nisbətən yaxşıdır, amma həkimlərin dediyi kimi ona mütəmadi olaraq müalicə lazımdır. Bütün bunlarla yanaşı Şəhli xanımın səhhətində də müəyyən problemləri var. Siz işləmirsiniz? Yox. Gözümdə problem var da işləmirəm. Anadan gəlmiş? Yox. Sonra. Necə olur? Körpə vaxtı, beyin daxili təzikdən sağ gözümdə problem yaranır, görməm görmək qüvvəti yoxdur. Görə bilmirəm, sağ gözümdə problem var. Sizdən xahiş edirəm, sizdən köməklik. Çox xahiş edirəm, bizə dəstək olasınız, köməklik eləyəsiniz.
Allah köməyinizdə dursun. Ne var, ne köməkli lazım? Yani emin dikilməyə barəsində, sosial yardım barəsində, hər barədə. İndi bu uşağa pensiya düzəlməli də, yani bu barədə zaten dedim, köməkli eləyərdiniz. Gəlin hər birimiz mürvətin müalicəsində ailəyə öz dəstəyimizi göstərək. Gel, hoş gelsiniz. Növbəti görüşdüyümüz sakin Vüsalə Lətifova idi. O bizə 16 yaşlı qızı Gülnar haqqında danışdı. Dəstəksiz geriyə bilməyən qızın nitqi ilə yanaşı, özünü idarə etmə qabiliyyətində də müəyyən problemləri var. Yəni atam öyündə olmuşam, yoldaşım əskərdə olub, yəni qaz partiyib, yəni ondan belə diski ifriş keçirib. Yəni o gündən bu günə, yəni bu 8 yaşında yeribdi. Yəni bugünkü günümə də şükür. Yəni ki, yəni istəyirəm ki, buna bir köməkli kimi mən yalnız həkim istəyirəm. Yəni yoxsa əqli şuurdu, hər bir şey yerindədir. Bir yəni problem onun ayağındadır. Yoxsa yəni ki, nə tərdiyim, özünü dənə belə yəni nə olur, yəni şuurdu, hər bir şey yerindədir. Bir yəni problem onun elə bil ayağındadır. Yəni bunun ayağına istəyirəm. Yəni valla var da, dövlət də hamısı öz yerində. Yalnız bizim uşağımın sağlamlığını istəyirəm ki, hamı kimi belə, yəni bu uşaq məktəbə də getmir. Evdə də təhsil alır. Vüsalə xanımın əsas istəyi qızının müalicəsini reallaşdırmaqdır. O çox istəyir ki, Gülnar sağlam həyata qovuşsun və cəmiyyət üçün faydalı bir şəxs kimi formalaşsın. Nə kömək lazımdır? Kömək, yəni buna bir həkim istəyirəm. Yəni ayrı heç nə istəmirəm. Hamısı ikinci dərəcə, yəni uşağımın sağlamlığını istəyirəm. Şəmkir Xeyriyyə Birliyinə təşəkkürümü bildirirəm. Sağ olsunlar, yəni hamısını. 4 aydır ki, yəni bizə yardım da göstərir, yəni sağ olsun. Gətirən də sağ olsun, göndərən də hamınız içində olmaq şərtində, yəni sağ olun. Yəni hamı kimi istəyirəm ki, bu da belə, yəni məktəbəmə gedər. Yəni indi o yaşı 4 təcrübə bil məktəbində qutarır. Yəni bir ildə olsa bu uşaq yəni bir ayaq döyər də məktəbə ki, bir dad uşaq vallı oğlu məktəbə gedəndə deyir məni də ondan aparır. İndi bu bilmir ki, özündə nə problemdir. Uşaq onu biraz deyirəm, yaxşı sən aparacam. Birdən aparıb birinci siniflərimi, ya birdən müəllimlər sağ olsun, qoyur siniflərə ki, yəni qoy otursun dinləyici kimi. Yəni sağ olsun. Ya dinləyici kimizə belə aparmışam, yəni oturubdu ki, qoy biraz cəmiyyətə alışsın. Çünki qabaq çox qapalı idi, biraz o cəmiyyətə alışandan sonra, yəni indi hər yerə birə açılışır ki, getmək istəyir ki, məni apar. Qabaq amma getmirdi. Elə öyə qordum, amma indi deyir, məni gəzdir, məni apar. Hoş geldiniz. Sağ olun. Hoş geldin kardeşim. Hoş geldin. Sağ ol. Hoş geldiniz. Hoş geldin.
Reyhan uzun illərdir boğazında olan şiş xəstəliyindən əziyyət çəkir. Səhhəti ilə əlaqədar olaraq bir dəfə əməliyyat keçirib. Amma həkimlərin dediyinə görə qızın tam sağalması üçün yenidən müalicə lazımdır. Bu isə ailənin imkanı xaricindədir. Fevral ayından əmələ gəlib, boğazında şiş əmələ gəlibdir. O da çox yerə apardım. Mən burada da girdim, gücüm çatmır. Bakıya aparmalıyam, banisə var, özəl banisəsi də apara bilmirəm. Gəncəyə də apardım, dedilər ki, yəni uşaq həkimi lazımdır mütləq. Yəni müalicə olunur fevral ayından bura. Yəni mamam da kredit götürdü, mən də sağ olsun Şəmşir Xeyriyyə Cəmiyyəti çox kömək edib bizə. Yəni indiyə qədər olan səyahına durur bu uşaq. Yəni olmasa bəlkə də nə başına nəsə gələrdi. Yəni bir Şəmkir Xeyriyyə Cəmiyyəti edib, bir də özüm də kredit götürdüm, 1800 manat, anam da götürüb. Yəni indi də imkanım, dükkanım bunu mən müalicə etdirməyə. Mən bir-iki müəllim də kömək edibdi, boğazımda şişə mənə gəlib, deyirlər ki, yəni arası aparıb qutarmaz. Hansı tərəfdədir, hansı nahiyyədir? Buradadır, bax bu tana, bax bu hissəsindədir. Bir-iki dəfə spiritlə çəkdirmişik, Gəncədə rahat doktoru var, o çəkibdi. Amma mən burada Gəncədə İlham doktor var, o mənə dedi ki, onu çox rahat çəkdirirsiniz, onu qadıb yerinə doğruq dedi o bir də. Bir ara getmişdi, üçün də 2 ay düzü yenə başlayıb. Əməliyyat lazımdır, amma mənim Gəncədə doktor deyib ki, olmaz da qız uşaqdır, onun burada çapığı qalacaq. Uşağını tək başına böyüdən Samirə xanım qızının gələcəyindən çox narahatdır. Deyir, məktəbdə müəllimlərin sevimli şagirdi olan Reyhan xəstəlik səbəbindən artıq təhsildən də geri qalıb. Amma Samirə xanım ümidini itirmir və çox inanır ki, yardımsevər insanların dəstəyi ilə qızı müalicə olunaraq sağılacaq. Yəni, çox xahiş edirəm, mənim qızıma kömək edin, qoymayı təmin qutarsın. Özə hüquşuna soracaq, uşaqların hüququnu qoruma. Mən imkan dərdindən heç məşğələrə də qoya bilmirəm. Öz-öz vəsaitini oxuyur. 6-7 dənə fəxri fərmanı var. Mən məktəbdən alıbdır. 14 yaşının içində qədər mən onun atasız böyütmüşəm. Yəni, heç ərdən köməyəm yoxdur. Bir Şəmşir Xeyriyyə Cəmiyyəti eləyib, əməliyyatını da Şəmşir Xeyriyyə Cəmiyyəti elətdirdi. Artıq əti vardı, iki tərəfli yəni, müəllimlər kəstiribdi öz vəsaitlərinə. İndi də köməyəm çatmır, yəni Bakıya parlasıdır, yəni yoxdur, imkanım ücə çatmır. Vəziyyətim də ağırdır, özüm də borcu, çox borcum var ücə. Tək qadınım, tək də böyüdürüm. Əgər Reyhan müalicə olunarsa, onun sağalması mümkün ola bilər. Əsas ona lazım olan dəstəyi və yardımı əsirgəməməkdir. Salam, hoş gəlirsiniz. Hacı Nuranla görüşü gözləyən daha bir sakin isə Rəyalə Məmmədova idi. Onun həyat yoldaşı Qafqaz Əhmədov vərəm xəstəliyindən əziyyət çəkir və uzun zamandır ki, müalicəsi yarımçıq qalıb. Yoldaşım xəstədir, imkanım yoxdur. Üç uşaqdır, mən qadı xaylarım, elə bir. Ondan sonra da noyabr ayında xəstə oldu, Bakıya götürdük, Bakıdan iynə də qonşu. Qohumlar hamısı köməkdarlıq elədi, apardıq Bakıya, orada müalicə elədik, gətirdik. Ciyarda qurunma gedir, elə bir broxlar əmələ gəlib ciyarda. O da ciyar nəfəs ala bilmir.
bir kilo şey götürmeye imkanı yoktu. Ona brusta olsa da götürmeye imkan olmadı. Üç tane de körpədi. İmkan yoktu. Ben bu dakika onları neyini almağa, elini almağa benim köməkdarım yoktu. Ruhit müəllim sağ olsun. Her ay benim produkumu getirir. Uşaqlarıma gələ heç olmasa onası da geliyorum. Qalanı da kardeş bacı köməkdarlıq edir. Röyəylə xanımın sözlərinə görə lazım olan müalicələri aparmağa maddi imkanları çatmır. Evdə heç kəsin işləmədiyini deyən xanım gündəlik ərzaq almağa və kommunal xərclərini ödəməyə çətinlik çəkdiyini bildirdi. Köhnə suya o vaxt suyumuz var idi, ona borcum var. Qabaq qaynənəm var idi, onun pensiyasından aydan aya ödəyirdim. Qaynənəm də üstünüzə sağ, rəhmətə gedəndən sonra mənim imkanım olmadı, onu ödəyəm. Mən o bu köməkdarlıq eləyir, mən ondan uşağıma çörək pulu qazandım, iğnə dərmanı o bu köməkdarlıq eləyəcək, o qardaş gəlb başı, onun iğnə dərmanı alıram. Heç onlara köməkdarlıq edin, mən suyuna da tədbiyyəyim, deyim ki, mənim suyuma da köməkdarlıq edin. Onun bir dənə iğnəsi 56 manat. Hər ay 16 manat 40 qəpikdən ayda 3 dəfə, 4 dəfə elə bir o iğnə, sıxırtma dərman var, o alınır. Onu da almağa imkanı yoxdur, qovun qələbə köməkdarlıq edin. İndi bu dəqiqə xəstədir, yatır krevatda. Köməkdarlıq istəyirəm. Onun pensiyasını sizə düzəltdirəsiniz. Mən onun pensiyasını da heç olmaz iğnə dərmanısa da ala biləm. Evim bu dəqiqə part-partdır. Hər tərəfinə çəkəsiniz, baxasınız, çəri girəsiniz. Hər yeri part-partdır. Başıma uçur hər tərəfi. Yağış yağanda başıma çəri yağış tökülür. Bir dənə dərman var, indi ona da imkan yoxdur. 56 manat neçə qəpikdir. Onu da alıb, o da fısqırtmanın tayıdır. Onunla barabar o da işləməlidir. Ona da imkan yoxdur bu dəqiqə alamı, orada qalım. İnanırıq ki, bizim sürətimizdən sonra çarəsiz qalan Röyəylə xanıma əl tutanlar, yardım edənlər çox olacaq. Evləri var ayaman xana xana Evləri var ayaman xana xana Mən kül oldum ayaman ayaman yana yana Mən kül oldum ayaman ayaman yana yana Yaylığının yarı buta Yaylığının
da.